Bugün Azərbaycanda iki siyasi partiyanın qeydiyyata alındığı gün olduğu hesab etmək olar. Belə ki, Haqq Ədalət Partiyasının sədri Əli İnsanov bu barədə öz Facebook səhifəsində yazıb və elə bugün digər bir partiya, Azərbaycan Yüksəliş Partiyasının sədri Anar Əsədli də öz Facebook səhifəsində partiyanın Ədliyyə Nazirliyində qeydiyyatdan keçdiyini bildirib. Əlbəttə, biz Haqq Ədalət Partiyası sədri Əli İnsanov və fəallarını təbrik edirik bu qeydiyyat münasibətilə. Amma hər halda, Əli bəy, mənim sualım isə belə olacaq. Biz partiyaların qeydiyyatla bağlı hansı problemlərlə üzləşdiyini gözəl bilirik. Bax, bu kiçik də olsa irəli atılan bir addım sizcə hansı prosesin göstəricisi sayıla bilər? Və açığı mənə Azərbaycandakı siyasətçilər belə bir daxili informasiyanı paylaşırlar ki, partiyalara hazır ol, seçki keçirilə bilər Azərbaycanda, proporsional sistem bərpa oluna bilər. Əlbəttə, biz bilirik ki, proporsional sistemin bərpa olunması üçün ölkədə həm də referendum keçirilməlidir. Bax, bu təxminlər, bu söhbətlərə sizin münasibətiniz? Əslində partiyaların qeydə alınması müsbət hal kimi qiymətləndirilməlidir. Biz dünənə qədər hakimiyyəti bu məsələdə əgər tənqid edirdiksə, bu pozitiv addımı əlbəttə ki, alqışlamaq lazımdır. Azərbaycanda vətəndaşların konstitusiyasına uyğundur, birləşmə hüquqları var, partiya yaratma hüquqları var. Bu hakimiyyətin pozitiv addımı kimi qiymətləndirilməlidir. Əlbəttə ki, yeri gəlmişkən mən Haqq Ədalət Partiyasının sədrini Profesor Əli İnsanovu təbrik edirəm. Bu müsbət hadisə münasibətindən bunun mərhələvi uğuru kimi qiymətləndirilməlidir. Və Yüksəliş Partiyasının sədri Anar bəyə təbrik edirəm. Anar Əsədlini təbrik edirəm. O da gənc siyasətə atılmış, enerjili bir alovlu gəncdir. Əlbəttə ki, onların fəaliyyətində uğur arzu edirəm. Mən hesab edirəm ki, bu Azərbaycanda rəqabətin artmasına xidmət edən və siyasi sistemin inkişafına gətirib çıxaracaq bir addım ola bilər və o yolda hər ikisinə, hər iki partiyaya uğur arzu edirəm. İnşallah rəqib olacağıq. Çox güman ki, ola bilər fəaliyyətimiz koordinasiya olunsun, o da mümkündür. Ancaq bütün hallarda bu maraqlı detaldır və hakimiyyət yeni xətt götürüb. Heç olmasa bu sahədə öz prinsiplərindən imtina etmir, kimi görünür. Yəni bu əslində dialoq çərçivəsində elan edilmiş dialoq, hansı ilə ki biz barışmırıq, razılaşmırıq. Az sayılı elementlərindən biridir ki, burada hakimiyyət ardıcıllıq nümayiş etdirir. Əlbəttə ki, biz eyfariyaya qapılmamalıyıq. Hakimiyyət bilməliyik ki, hər bir addımın arxasında şəxsi mənafeyini güdür. Öz məqsədləri var və əlbəttə ki, biz hesablamalıyıq və gələcəkdə yəqin ki, aşkar olunacaq ki, bu partiyaların qeydə alınması hansı məqsədə xidmət edir. Mən bu barədə müəyyən təəssüratlarım var, sadəcə olaraq o barədə danışmaq istəmirəm. Tək partiyaların qeydə alınmasını qeyd etmirəm mən, görmürəm. Həm də uzun illər siyasətdən uzaq durmuş, Azərbaycan siyasətində iştirak etməyən, daxili məsələlərə gülünc şəkildə münasibət bildirməyən, münasibətdən imtina eləyən partiyaların da bu günlərdə, bu həftələrdə fəallığını görürük sosial şəbəkələrdə, internet televiziyalarında. Mən rəqabətdən çəkinən adam deyiləm. Hamısına uğur arzu edirəm. Kimsə qış yuxusundan ayılıbsa, kimsə letargiyadan çıxıbsa, somnambulizmdən müalicə olunubsa çox yaxşı. Tək ki, bunun Azərbaycan siyasətinə fəaliyyət olsun. Amma məsələlərin pərdəarxasını bildiyim səbəbindən onu deyə bilərəm ki, burada bir idarə olunan proses var. Hakimiyyət daha çox adamı bu siyasətə qatmaqla, daha çox adamı siyasi mühitə daxil etməklə, mənim fikrimcə, ölkədə siyasi maarif imkanlarının məhdud olması şəraitində daha çox cəmiyyətin beynini qarışdırmaq kimi bir xətt götürüb. Mən əminəm ki, biraz zaman keçdikcə hər şey gəlib yerini alacaq. Ancaq siz demişkən, məndə də o məlumatlar var ki, guya hakimiyyət referendum keçirmək, proporsional seçki sistemini bərpa etmək, proporsional seçki sistemindən dərhal sonra siyasi partiyalar haqqında yeni qanun qəbul eləmək, siyasi partiyaların yenidən qeydiyyatını təşkil etmək və orada bir senz müəyyən etmək ki, 5000-dən artıq üzvü haqqında məlumat verməyən partiyalar təkrar qeydiyyatdan keçməmiş hesab edilsinlər, yeni bariyer qurula bilər.
Və olan məlumatlar, ehtimallar belədir ki, ssenarinin içərisində o məlumatı dərhal təkrar təqdim edə bilməyən partiyalar o proporsional seçki sisteminə buraxılmasınlar. Belə bir məlumatlar dolaşır ictimaiyyətdə, siyasi kulvarlarda. Bilmirəm nə qədər ciddidir, bilmirəm hakimiyyətin niyyəti nədir. Ümumiyyətcə, hakimiyyət seçki etmək istəyir, istəmir kimi bir məlumatım da yoxdur. Ancaq bu sadalanan bu ardıcıllıqla ola biləcək proseslər məntiqlə mümkün görünür. Niyə mümkün görünür? Onun da səbəbini izah edeyim. Bugünkü hakimiyyət ən qorxduğu, ən ehtiyatlandığı məqam hakimiyyətin özünün parçalanmasıdır daxildən, qruplara bölünməsidir. Yəni bu oliqarxik qurumlar, infrastruktura malik olan qurumlar, onların da bir çox nümayəndələri bugün də hakimiyyət dənizlərində dolaşırlar, beynəlxalq əlaqələrə malikdirlər. Onların bir qisminin parlament dayaqları var. Bugünkü parlament tərkibində olan adamların parlament, daha doğrusu oliqarxik qruplara bağlanması, bağlı olması məlumatları dolaşır. Əlbəttə ki, hakimiyyət növbədən kənar parlament seçki keçirilməsində məntiqli görünə bilər. Çünki o qrupları da zəiflətmək, o qrupların da qanunverici hakimiyyətdən uzaqlaşdırılması üçün bir təşəbbüslər, bir cəhdlər ola bilər. O seçkilərində, yeni seçkilərində beynəlxalq aləmə təqdimatı üçün proporsional seçki sistemi də tətbiq edilə bilər progresiv görüntü üçün. Majoritar seçkilərin də güya obyektiv keçirilməsi ilə bağlı proses ola bilər. Amma proporsional seçki sisteminə təzə seçki senzi əleyindən keçən partiyalar buraxıla bilərlər. Bu ilə də bağlı müəyyən mülahizələr dolaşır cəmiyyətdə. Onların üzərinə gəlmək istəmirəm. Amma bütün hallarda hakimiyyət çalışır ki, Azərbaycan ictimaiyyətinin diqqəti yayınsın. Bir qarışıqlıq yaradırlar, bir həftəbəcər yaradırlar. Azərbaycan ictimaiyyətinin diqqətini haçalayırlar. Mən bir daha deyirəm ki, kimisə meydana girməsindən qəti narahat deyiləm. Sevinirəm mən ki, Azərbaycanda daha çox adam bu prosesə qoşulur. Amma bizim bu peyk televiziyalarına buraxılmamağımız, bizim hətta son dövrlər mənə qarşı tətbiq olunan internet televiziyalarından bağlı da bariyerlərin ortaya çıxması və digər adamlara qarşı da bilirəm ki, bəzi adamlara qarşı bu siyasət tətbiq edilir. Bu onu göstərir ki, Azərbaycan hakimiyyəti daha çox sözə baxan, ələ yatımlı, nə bilim, əmirqulu olan adamları yenidən prosesdə görmək istəyir və bu yolla, bu minvalla Azərbaycan ictimaiyyətinin narazı kütləsini yanlış olaraq başqa tərəflərə də səpələmək məqsədini güdür. Mən bir daha sonda qeydiyyatdan keçmiş partiyalara uğur arzu edirəm. Əgər seçki olacaqsa onlara parlament partiyasına çevrilməyi arzu edirəm və ümumiyyətcə Azərbaycanla bağlı ürəklərində daşıdığı bütün xoş arzuları və niyyətləri həyata keçirmək üçün imkan, siyasi imkan, resurs əldə eləməyi də onlara arzu edirəm. Əlbəttə ki, bütün Azərbaycandakı siyasi qüvvələrə.